Dəyərli izləyicilər, girən bizim WhatsApp nömrəmizə zəng edən, kadrlarda görünən xanım, yəni Kifayət xanım bizə müraciət edərək, onun 10 ildən artıq bir müddətdə incidizliyi barədə bizə məlumat verdi və xahiş etdi ki, ona müsahibə götürüb, ona yardım etmək üçün bu məsələni ictimailəşdirək. Biz də Kifayət müəllimənin xahişini nəzərə alaraq onun göstərdiyi ünvana gəldik. Kifayət müəllimə, biz ilk öncə sizə bir sualla müraciət edirik. Yəni, bu audio video yazının bizim kanalda yayınlanmaq üçün etiraz etmirsiniz ki? Xeyr, eləmə. Xahiş edir, özü təqdim edin. Xeyr, ələfələ var Kifayət, İspər qızı. Hansı ünvan? Üçüncü mikrorayon, 37-27. Müraciətiniz nə ilə bağlı? Müraciətim mənim Bakı küçəsi 70 saylı evdə. Mənim evimi əsasız olaraq qeyri-qanunu Əli Tağıyev, Nizam rayon məhkəməsinin sədri, Şamil Rızaquliyev qanunsuz mənim evimi töktülər, töktürüb eşiyə. Sonra da, Buyurun. Hə, sonra ölülərlə təzədən, yenidən məhkəmə elədi. Abdullah İskəndərov. Onun da ləğvini qoydu, ləğvini. Buna baxmayaraq, mənim evimin əşyalarını götürdülər, töktülər çölə. Kim töktü? İcra məmurları. İcra məmuru Quliyev, Asiman Quliyev, keçmiş Akiman Quliyev, Ennur. Ennur adlı icra məmuru. Ennur qoydu. Bir də götürlər, indi hal-hazırda bizim məhkəmə icramız gedir, İqtisad məhkəməsində. İqtisad məhkəməsində mənə deyir ki, sən nə haqlı boyda şikayətlər edirsən, sənə indən belə biz səninlə işinə baxan döyülük, nə də heç nə. Sizin verdiyiniz sənətlər bizim üçün heç nədir, biz sənin sənətlərini görmürük, bizə ya bizim sənin verdiyin sənətlər yox, o qədər eləyim. Mən öz bildiyimi yazıb sənə verəcəm. Bundan başqa icra məmurunun yanında olmuşuq Ələmdar, Gəncə şəhər icra məmuru. O da dəfələrlə ərzə ilə müraciət eləmişik ki, heç olmasa evimizin əşyalarını qaytarır da, yazıq, dətnaməmiz var. O da bizə bildirir ki, mənim sizin nə icra vərəqəsi itibdi, nə içizə veriləsi evim əşyaları yoxdur. Mənim evimin talan eləyib uğradılar. Heç bir sənədi subusuz, bir dəqiqə hal-hazırda maddir evin içindədir əşyalar. Ancaq hal-hazırda görürsünüz ki, evimi ambara döndəriblər, kirayə veriblər. Halbuki evimdə kirayənişin yaşayanlar mənim üzümə durdular, məni birləşib çölə tökdülər. İndi ondan sonra yoldaşım dəfələrlə Əli Tağıyıb təqdir eləyirdi. Dəfələrlə mənim yoldaşımı milisələrə çatdırdılar, ona da dözmədi, yoldaşım vəfat edibdir hal-hazırda. İndi mən özüm müdafiə edirəm, mən heç olmasa mənim ev əşyalarımı versin. Bəs ev əşyalarınızı niyə vermir? Deyər ki, itibdir icra vərəqəsi. Necə icra vərəqəsi istə bilər? Bəli, indi ərzə ilə müraciət eləmişik. Bəs sizdə yoxdur ki, icra vərəqəsi? Var, məndə var icra vərəqəsi. Bəni deyim, məndə var da buyurun. Məndə var, deyim, o məni qanı eləmir. Məhkəməyə də vermişdik, deyim, icra vərəqəsi. Həm hazırda o qədər saxtakarlıq eləyiblər ki, hədə mən icra sənətlərini də itiriblər. Hamısının sənətlərimin çoxu yoxdur, itiriblər. Ev əşyalarımız yoxdur hal-hazırda. Nə sizə evə qoyurlar, nə əşyalarla çıxar var? Yox, nə əşyalar, bir dəqiqə hal-hazırda var, özünü görsən çöllərdəyəm. Baldızım Bakıda yaşayır, o burada yaşamır, o oranın qeydiyyatındadır. Qanunsuz mənim qapıma məhkəmə gedə-gedə gəlib blom vurdular. Məhkəmə gedə-gedə, məhkəmə gedişatında. O nə şəkillərdir? Evin şəkillərdir. Evin şəkillidir, bir də evimi blom vurdular mənim evimə. Asiman Quliyev dedi ki, mənim dayım. Bahadurdur, nədir, bilmirəm, dayısın adı. Məhkəmənin sədridir Bakıda. Mənim dayım var, get hara istəyirsən, deyib, mən deyən olacaqdır. Sabiq icra məmuru. Hə, icra məmuru. Onlar çıxdı. Şəngildədirlər, bəli. İndi siz, yəni, bundan sonra məhkəmə fikirdiniz, Kifayət xanım? Bizim hal-hazırda məhkəmədə işimiz var. Burada, İqtisad məhkəməsi. İqtisad məhkəməsi ekspertin rəyinlə verdiyi, biz iddia qaldırmışıq, qaldırdığımız iddia əsasən
icra mənimə şey, icra dadı verilmişdi, belə ekspert rəyi düzgün verilməyib. O mənim məhləmi çəkib, mənim qanunsuz tikilən evimizin dalında olan evi, heç bir sənədi, subutu olmadan onu çəkilmədi. Onu kənarlaşdırdı məndən, ona çıxarış verdi. Yerdən onu çıxarışı qüvvədə saxladı ki, halbuki o ölüylə verilən qətnam idi. O nə qorunur, qətnam edən nə qorunur. Ona ehtiyac yoxdur. Yəni, indi nə ilə bağlı qaldı? İndi İqtisad Məhkəməsinin icranı, belə çıxarışın ləbğini. Baldızıma çıxarış veriblər, qanunsuz. O çıxarışın ləbğini mən vermişəm ora. İndi onlar da bir ilə yaxındır. Məhkəmə gedirdi, ekspertiziyə yolladıq. Gəlib çəkibdi, çəkdiyi ekspertin rəyi düzgündür. Ekspertin verdiyim, mən iddia qaldırdığım çıxarışı yox, başqa şeyi çıxarışını verir, çıxarışın yadını verir, çəkilir. Sizin eviniz və əmlakınız orada qalıb, nəsli buraxmırlar, nədə əmlakınız var? Əmlak, yox, xeyr, heç asını ala bilmir. Bir baxan hazırdır, çələrdə. İndi mən bütün hər yerə də şikayət eləmişəm. İlham Əliyev eləmişəm, İlham xanım eləmişəm. Ona, Fikrət Məmmədova yazmışam. Bir 10 ildir yazıram, eləcə deyilir, gedin, araşdırın, baxın. 10 ildə heç kim mənə araşdırıb baxmadı. Heç kim mənim evimlə maraqlamadı. Özüm elə nə işləyirəm odur. Başqa dəyəcək sözləriniz var? Başqa dəyəcək, buyur. Şimdi, icra məmurum. Yox, bu onun adını çatın, o əsas İqtisad Məhkəməsindəkidir. Hakimdir ki, İqtisad? Hakim, hə. Yoldaşım xəstəxanada yatıb da, özünüz bilirsiniz o vaxtda. Xəstəxanada yata-yata mənim evimin əşyalarını töhdülər eşiyə. Xəstəxananın hamısının kağızlarında var, icra. Günləri icra eləyiblər, sabahı mənim icra vərəqəsinə xitam veriblər. Hamısı saxta kağızlar mənim evimi töhdülər eşiyə. İndi hal-hazırda bilmirəm, hara dəng edeyim, hara deyim, bilmirəm mən. Ki, baxsınlar, zadlıyla, hamısını düzəlir. Şikayətə araşdırsın. Elmir Namazovdur, mən dediyim. Bir Elmir Namazovdur, Əli Tağıyevdir. Bir də bu deyirsən. Onlar hal-hazırda bu ələmdardır. Bunun adını yadımdan çıxartdım. Bir də yadımdan çıxartdım. Bir də oğlum bu an 5 il müharibədə döyüşübdür, qazidir. 5 il müharibə veteranı olubdur, ona da qiymət vermədi. Hal-hazırda onun da evi yoxdur, and olsun Allah, qızımın da evi yoxdur, çöllərdə qalmışıq. Götürməm, heç olmasa ev əşyamısa da verdi, əl əşyalarımısa da götürməm. Nə deyir, nə əşyamı vermir, nə mənim mülkümə qoymur girəm, o da kirəçi qalır mülkdə. Sənin mülkündə kirəçi qalır? Bəli, onun da sponsoru Əli Mağiyev idi. Əli Mağiyev? Əli Mağiyev, nə olur? O, kimcə ayrı şəxsidir, onların qohumu? Hüseynov, bu gün kim? Hə, Fikrət Hüseynovdur, İqtisad Məhkəməsində. Buradakı Fikrət? Bəli, Fikrət Hüseynovdur. O hakimdir. Hakimdir də, dünə mənim qızımı ağzına gələni deyir, təqbir edir ki, siz kimsiz deyir, bizə yol görsədəsiniz, biz nə istəyirik, onu da verə bilərik. Hakim. Hə, bəli, hakim dedi ki, belə olan da xeyrinə verdi, mənim mülkümü apardım. Hakim deyir ki, yəni biz nə istəyirik, onu verir. Bəli, hakim dedi ki, mənim müəllimədir qızım, dedi ki, nə, mən, kimsiz deyir, mənə yol görsədərsiniz. Biz hakimik, hakim mən hüquqi cəhətdən nədir, o yaxşı sizdən yaxşı bilirəm, verirəm ona. Amma hal-hazırda sənətlər saxtadır da, hamısı bizdə var. Daşınmaz əmlakın da, onun da. Bir də daşınmaz əmlaka da cəhbərlərlə demişəm, orada Səlimov var. Səlimov, hüquqşünasdır. Bax, ən çoxu o eləyibdir. O sənətlərin arxasında da onun adı gedir. Nazim Məmmədovdur. Rəylər zorunda. Rəyiz, bəli, qəbulumda olmuşam dəfələrlə, apab sənətlərdə qabağına qoymuşam. Bir az sənətlərdən aldım, düzdür, verdi. Ancaq yenə də həmin bildiklərini elədilər. Bunlarla gəldi, əlbir oldu, onlar nə dedi, ona verdi. Başqa ehtiyac yoxdur, yox. Sənin izləyicilər artıq
Fəhət müəllimənin fikirləri ilə tanış olduz. Biz qarşı tərəfində mövqeyi dinləməyə hazırız. Yəqin ki, məhkəmə icraçılarına və eyni zamanda burada səslənən digər iradlara da öz münasibətlərini bildirmək onların borcudur və bizimcə borcumuz onlardan müsahibə alıb onların fikirlərini ictimailəşdirmək. Turan LTV üçün Mətləb Həsənli, Vaqif Əliyev.